İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin İdarə Heyətinin sədri Zaur Əliyev Lənkəran rayon mərkəzi xəstəxanasında icbari tibbi sığortanın tətbiqi istiqamətində görülən işlərlə tanış olmaq məqsədilə bu rayona səfər edib. Lənkəran rayon mərkəzi xəstəxanasının direktoru Ağabala Kəlbiyev agentliyin idarə heyətinin sədrinə icbari tibbi sığorta sisteminin tətbiqi və tibbi xidmətlərin keyfiyyətinin artırılması istiqamətində görülən tədbirlər barədə məlumat verib. Bildirilib ki, tibb müəssisəsinə gün ərzində 400-500 nəfər müraciət edir. Bütün vətəndaşlara icbari tibbi sığorta çərçivəsində vaxtında lazımi tibbi xidmətlər göstərilir. Onun sözlərinə görə agentliyin rəhbərliyi altında təcili və təxirəsalınmaz tibbi yardım xidmətinin keyfiyyətini artırmaq məqsədilə xəstəxananın qəbul şöbəsinin bazasında təcili yardım şöbəsi yaradılıb. Xəstələrin ağırlıq dərəcəsinə uyğun olaraq çeşidlənməsi üçün triyaj sistemi təşkil olunub. Yanvar ayının 1-dən 36 rayonda başlanılıb sığortanın tətbiqi və 2020-ci ildə də bizdə 23 rayonda inzibati ərazi vahidlərində sığortanın tətbiqi başlamışdır. Və aprel ayının 1-dən də artıq Bakı şəhəri, Sumqayıt, Abşeron və Xankəndi, Zəngilan, Qubadlı, Şuşa şəhərlərində də icbari tibbi sığortanın tətbiqi başlayacaq. Bugün biz xəstəxana ilə tanış olduq və gördüyünüz kimi vətəndaşların kifayət qədər müraciətləri artıbdır tibbi xidmətdən yararlanmaq üçün. Ən vacib də məqsədimiz ondan ibarətdir ki, tibbi xidmətləri vətəndaşlara əl çatan edək. Hansı xidmətlər regionlarda göstərilə bilməyəcəksə, vətəndaşlar göndəriş vasitəsilə Bakı və yaxud da ki, digər ətraf rayon şəhərlərə göndəriləcək ki, tibbi xidmətlərdən yararlana bilsinlər. Xatırladaq ki, daha sonra agentliyin idarə heyətinin sədrinin rəhbərliyi ilə qurumun nümayəndələri tibbi ərazi bölmələrini idarə etmə birliyinin idarə heyətinin sədri Ramin Bayramlı və Lənkəran, Lerik, Masallı, Yardımlı, Astara rayon mərkəzi xəstəxanalarının, həmçinin Lənkəran müalicə diaqnostika mərkəzinin rəhbər heyəti ilə iclas keçirilib.